16-17 aprel tarixlərində Qazaxıstanın paytaxtı Nur-Sultanda Xəzər məsələləri üzrə yüksək səviyyəli işçi qrupunun ikinci toplantısı keçiriləcək. Məlumatda qeyd olunur ki, toplantı iştirakçıları Xəzər dənizində birbaşa çıxış xəritələrinin müəyyən edilməsi metodikası ilə bağlı saziş layihəsinin şərtlərinin razılaşdırılması üzrə müzakirələri davam etdirəcək. Toplantıda Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyanın müddəalarının gerçəkləşdirilməsi ilə bağlı məsələlər müzakirəyə çıxarılacaq. Azərbaycanın toplantıda Nazirlər Kabineti aparatının rəhbəri Xəlif Xəlifov təmsil edəcək.